Salam əziz izləyicilər. Bu günlərin bu arxamda gördüyünüz görüntülərdən siz buranı Suriyəyə, nə bilim, Pakistanla, Hindistanla hansı müharibə gedən belə xaraba bir ölkəyə bənzətə bilərsiniz. Biz 1993-cü ildən qaçqın düşmüşük. 31 saylı yataqxanaya yerləşmişik. 31 saylı yataqxana remont olsa da heç bir remontluğun üzə çalmadı. Biz getdikcə çətin vəziyyətə düşürük. Övladlarımız yekəlir, çətinlik çəkirik. 30 yaşında, 33 yaşında, 35 yaşında oğlanlarımız var. Bir otağın içində anasından utanır, atasından utanır, yata bilmirlər. Çöllərdə qalırlar. Bizim səsimizə səs versin. Başda Prezidentimiz İlham Əliyev, onun xanımı Mehriban Əliyeva bizim səsimizə səs versin. Bizi də bir evlə, bir yerlə, bir yurdla təmin eləsin. 55 ailədə, 55 ailə 23 ildə çox çətin vəziyyətlərdə. Bizim qazımız yoxdur, kanalizasiyalarımız yoxdur. Biz çox çətin vəziyyətdəyik. Binamız çox pis vəziyyətdə, bərpa olunmuş vəziyyətdir. Avaryonlu binadır, binamız getdikcə çökür. Gəl bura çox qoymaq. Bir otağın içindəyəm, 6 baş ailəyəm. Bir uşaq evləndirmişəm, qalmışam xalqlar dostluğunun, o ad nədir bu, Ramanın arasında. Yerim yox, yurdum yox, ayda 300 manat kvadrat verirəm. Yoldaşım paraliş verib xəstədir, qaynanam xəstədir. Bir övladım var, yenə də deyib stolların divanların üstündə yatıstırıram. Bir otaqda 6 baş ailə nə deməkdir, oğul? 23 ildir biz bura gəlmişik, çürüyürük. Bizim yaşayışımız çox acınacaqlı vəziyyətdədir. Kanalizasiyamız yox, evin içərisi girdiniz, biz onu da baxdınız. Gördünüz ki, heç nə, orada yaşamaq, uşaq sağlamaq qeyri-mümkündür. Hamısı da, and olsun Allah, uşaqların hamısı xəstədir. Peyğəmbər Əkrəm, bütün gün, nə vaxta qədər bunu həkimə aparıb gətirə bilərik biz? Biz yaşamırıq, biz ölmüşük, ölü kimi bir şeyik. Yəni bu ağır vəziyyətdə də gəlir. Bu ağır vəziyyətdə də ki, yəni o cür böyütmüşəm, başa-başa gətirmişəm, bir övladım da rəhmətə gedibdi bu zülmlərlə. Mənə nə yaş verirsən? Nə yaşım var? Sürmüşəm. Mənim maşallah, qaynanam geri gəlində məndən cavan görükür. Yəni bizim yaşayışımız yaşayış deyil, oğul. Cavan-cavan oğlanlar var evlərdə, cavan-cavan qızlar var. Ata-ana yanında. Bir dəfə soyunu pastelə girə bilmir onlar.